Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə münasibətlərdə geri dönüşü olmayan nöqtəyə yaxındır. Bunu ölkənin baş naziri Nikol Paşinyan sentyabrın 18-də Ümumdünya Erməni Sammitində deyib. Onun sözlərinə görə, KTMT Ermənistanın suverenliyinə, təhlükəsizliyinə təhdid yaratdığı üçün İrəvan bu təşkilatda iştirakını dondurub. Eyni zamanda Paşinyan qeyd edib ki, ölkə Rusiya və Avrasiya İqtisadi İttifaqı ilə əlaqələri kəsmək niyyətində deyil. Əlavə edib ki, Ermənistan Avropa İttifaqı və ABŞ ilə əməkdaşlığı inkişaf etdirməklə iqtisadi əlaqələrini şaxələndirməyə çalışır. Lakin söhbət tərəfdaşların əvəzlənməsindən yox, məhz tamamlamasından gedir. Əgər Ermənistan Avropa İttifaqına daxil olmaq üçün heç olmasa ən kiçik bir fürsət görsə və bununla bağlı potensial riskləri idarə edə biləcəyini başa düşsə, bu şansdan mütləq yararlanacaq deyə baş nazir vurğulayıb.